Salam, bugün sizə 7-ci sinif kimyadan ekzotermik və endotermik reaksiyalar mövzusunun izahını verəcəm. Şəkillərə baxaq. Avtomobillərin hərəkəti üçün yanacağın rolu nədən ibarətdir? Ümumiyyətlə, avtomobillərdə yanacağın yanmasından ayrılan istilik mexaniki enerjiyə çevrilir və avtomobillər hərəkət edir. İnsanların fəaliyyəti üçün qidaya ehtiyac vardır. Qida maddələri bizim fəaliyyətimizi necə təmin edir? Qida maddələri hesabına biz bilirik ki, qida maddələri bizdə həzm sistemində nə olur? Xaricdən biz qida maddələrini qəbul edirik. Həzm sistemində həmin qida maddələri fiziki və mexaniki kimyəvi dəyişikliyə uğranır, parçalanır və həzm olunmayan qida qalıqları orqanizmdən xaric olunur və bizim həm zehni, həm fiziki işlə məşğul olmağımız üçün lazım olan enerjini biz qida maddələrindən alırıq. Ümumiyyətlə, reaksiyalar biz bilirik ki, istiliyin ayrılması və yaxud da udulması ilə müşahidə olunur. Ya kimyəvi reaksiyalar zamanı istilik ayrılır, ya da ki, udulur. Məsələn, burada şəklə diqqət yetirək. Fotosintez reaksiyası zamanı günəş enerjisi udulur və bu enerjidən əmələ gələn qida maddələrində toplanır. Enerji qida maddələrində toplanır. Deməli, ümumiyyətlə, fotosintez ümumi tənliyi necədir? Biz demişik ki, fotosintez prosesi zamanı bitki havadan karbon qazını alır. Kökləri vasitəsilə də biz bitkiyə ki, su veririk. Həmin suyu kökü vasitəsilə sorur. Artıq karbon qazı və sudan bitki glikoza və oksigeni yaradır. Glikoza da üzvü birləşmədir. Həmin glikoza meyvələrdə, qida maddələrində toplanır və biz həmin qida maddələrini qəbul etdikdə glikoza bizim orqanizmimizdə parçalanır. Deməli, ümumiyyətlə, kimyəvi reaksiyalar zamanı udulan və ayrılan istilik Q hərfinə işarə olunur. İstilik effekti Q hərfi ilə işarə olunur və vahidi də kilojoldur. Ümumiyyətlə, kimyəvi reaksiyalar istiliyin ayrılması və istiliyin udulması ilə gedir. İstiliyin ayrılması ilə gedən kimyəvi reaksiyalar ekzodermik reaksiyalardır. İstiliyin udulması ilə gedən reaksiyalar isə endodermik reaksiyalardır. Burada da göstərilib. Burada baxırsınız ki, istilik ayrılır. Burada isə istilik udulur. İstiliyin ayrılması ilə gedən reaksiyalar müsbət Q ilə işarə olunur. Yəni, ekzotermik reaksiyalar müsbət Q ilə işarə olunur. Endodermik reaksiyalar isə mənfi Q ilə işarə olunur. Burada bir nümunədə göstərib yadda saxlamaq üçün. Yunanca deyir endo daxilədir, exo isə xaricədir. Termos sözünün mənası isə istilik deməkdir. Enter giriş, ext isə çıxış deməkdir. Burada bizə eksotermik reaksiya və endodermik reaksiya nümunə verib. Məsələn, bu reaksiyanı yazaq biz. Azot plus hidrogen nə alınacaq burada? NH3. Buraya 2 atsaq, burada 3 atsaq. Müsbət Q. Bu reaksiya birləşmə reaksiyasıdır və eksodermik reaksiyaya aiddir. Digər reaksiyaya baxaq. Azot plus oksigen, azot monoksidin alınması. Azot plus oksigen. Burada isə ayrılacaq 2 mol azot monoksid və mənfi Q. Çünki istiliyin udulması ilə gedən reaksiyadır. İndi isə baxaq, öyrəndiklərinizi tətbiq edin. Gündəlik həyatınızda istiliyin ayrılması ilə müşahidə olunan hadisələrə misal göstərin. İstiliyin ayrılması, məsələn, kibritin yanması, kağızın yanması, odunun yanması və s. 2. Fotosintez reaksiyası və qlikozanın canlı orqanizmlərdə çevrilməsinin ekzodermik yoxsa endodermik reaksiyalara aid olduğu müəyyən edilir. Ümumiyyətlə, fotosintez ümumi tənliyini buradan yazaq biz. Burada 6 mol karbon qazı, 6 mol su əmələ gəlir burada glikoza C6H12O6 plus da 6 molekul oksigen əmələ gəlir burada. Deməli, burada mənfi Q. Çünki fotosintez prosesi zamanı enerjinin udulması baş verir. Yəni, endodermik reaksiya baş verir. Bu sualın cavabı endodermik reaksiyadır. Baxaq, indi öyrəndiklərinizi yoxlayın. Ekzodermik və endodermik reaksiyalar bir-birindən nə ilə fərqlənir? Yazaq. Ekzotermik reaksiyalar. Ümumiyyətlə, exo sözünün mənası xaricə deməkdir. İstiliyin ayrılması ilə gedir. İstilik ayrılır və mənfi Q ilə, daha doğrusu müsbət Q ilə işarə olunur. Ekzotermik reaksiyalar. Exo sözünün mənası xaricə deməkdir. İstiliyin ayrılması ilə gedir və müsbət Q ilə işarə olunur. İndi danışaq endodermik reaksiyadan. Endodermik reaksiyalar isə endo sözünün mənası endo daxilə deməkdir. Endodermik reaksiyalarda istiliyin udulması ilə gedir. İstilik udulur və mənfi Q ilə işarə olunur endodermik reaksiyalar. Keçək ikinci sualın izahına baxaq. Metanın yanma reaksiyasında istilik effektini nəzərə alaraq reaksiyanın söz tənliyini yazın. Biz nə sözlə yazmağımızı istəyir? Yazırıq. Metan plus oksigen, ümumiyyətlə yanma reaksiyaları oksigende gedir. Oksigen yanmağa kömək edən qazdır. Bunu yadda saxlayın. Metan plus oksigen əmələ gəlir nə? Karbon qazı.
plus da su. Burada da alınacaq müsbət Q. Metan plus oksigen alınır. Oxu çəkirsiniz, karbon qazı plus da su. Burada müsbət Q ilə işarə edirsiniz. Ümumiyyətlə yanma reaksiyaları zamanı istilik ayrılır. İstilik ayrılırsa deməli egzotermik reaksiyadır və biz demişik ki, istiliyin ayrılması ilə gedən reaksiyalar egzotermik reaksiyalardır və egzotermik reaksiyalar müsbət Q ilə işarə olunur. Bugünkü dərsimiz bura qədər.